Akşamınız hayır olsun. Aziz qonaqlar, möhtərəm səfirlər, xanım Aurelia. Bu soğuyu, şəhz əmbiti, şəhz qoləyik, madam ambasadoriyiz. Sizə hər birinizi bugün bu gözəl sərgini görməyə çox şadım. İstərdim sərgi haqqında bir məlumat verim sizə. Bizim bu artıq bir neçənci dəfədir biz əməkdaşlıq edirik Fransız səfirliyinə, Fransız institutuyla. Je suis très heureux de vous voir et je voulais dire quelques mots sur cette exposition. En fait, on organise périodiquement ce genre d'exposition avec bien sûr en partenariat avec l'Institut français d'Azerbaïdjan. Her yıl olduğu gibi Frankofonya haftasını desteklemek bizim için çok büyük marak kesbedir ve biz daima destek olarak bu birbirine rengarenk olan tedbirlere katılmaya çok şadım. Et bien sûr que de notre côté, on était très heureux de soutenir les semaines de francophonie en Azerbaïdjan. Bien sûr que ces semaines de francophonie couvrent plusieurs événements qui sont très variés de l'un des autres. Bugün de güzel fotoğraf, istedadlı fotoğraf Maya Bagirova'nın sergisinde iştirak ediyoruz. Maya Bagirova hakkında bir cümle demek isterdim. Hanım Azerbaycanlıdır ve Fransa'da çalışır, okuyor ve təhsilini orada bitirib və gözəl Fransa haqqında bir kolleksiya yaradıb. Donc cette exposition est consacrée à des photos qui ont été réalisées par madame Maya Bagirova. Je veux parler d'elle pour dire quelques mots sur madame Maya Bagirova. Elle fait ses études en France, elle y travaille, elle a aussi réalisé cette collection de photos. Serginin adı Paris'tir. Lakin bu farklı Paris'tir. Bu turistik Paris değil. Bu mes Paris'in abu havası, Paris'in güzelliğini bugünleri biz sizinle müşahede edebiliriz bu eserde. Bien sûr que cette exposition s'appelle Paris, mais c'est pas un Paris touristique, mais Paris bien différent. Parce qu'on voit l'état d'esprit de cette ville sur cette photo. Çok danışmanı sevmirəm ve bizim hürmetli konağımıza sözünü vermek isterdim. Madam Aurelia, Fransa'nın Azerbaycan'daki seferinden sözünü buyurun, hanım Aurelia. Bien sûr que je ne vais pas parler beaucoup et je passe la parole à madame l'ambassadrice de France en Azerbaïdjan, à madame Aurelia Bouchez. Merci, cher Dana Jvanov. Merci aussi de votre accueil parce que c'est toujours un grand plaisir de se trouver à l'Art Council. Et je suis infiniment heureuse que cette nouvelle manifestation, ce nouvel événement dans le cadre des semaines de la francophonie se déroule ici ce soir. Çox sağ olun, cənab Dadaş Məmmədov. Və mən öz tərəfimdən çox şadam ki, belə bir tədbir Art Council-da davam edir. Və bu tədbir Azərbaycanda Frankofoniya həftəsi çərçivəsində baş tutur. Je suis heureuse aussi de voir que la francophonie remporte un tel succès ici. Il y a 14 ambassades qui participent à ces manifestations. Et ce soir, nous avons l'occasion de rendre hommage à une jeune femme azerbaïdjanaise qui est à la fois une artiste et une grande professionnelle, une grande photographe. Elle est azerbaïdjanaise et elle a réussi en France. Və çox şadam ki, belə bir tədbir burada keçirilir və təbii ki, bu tədbir 14 səfirliyin birgə dəstəyi nəticəsində əksəyə gəlmişdi. Və təbii ki, və öz növbəmdə xanım Maya Bağırova öz minnətdarını bildirirəm və Maya Bağırova Azərbaycanlıdır və sənətkardır və belə bir tədbirin keçirilməsində, belə bir foto sərginin həyata keçirilmişdir. Elle a réussi beaucoup de choses. D'abord, elle est allée en France. Elle ne parlait pas français. Maintenant, elle parle très bien français. Artık Fransa'da olanda hanım Maya Bagirova Fransız dilini bilmiyordu. Artık şimdi Fransızca danışıyor. Ensuite, elle est partie. Quand elle est partie en France, elle avait commencé à étudier la photographie, mais c'est en France que elle a poursuivi sa formation et qu'elle a remporté des grands prix internationaux. Fransa'da təhsilini devam etti ve Fransa'da olduğu müddətdə büyük mükafatlara sahip olmuştu. Notamment, elle a remporté la médaille d'or en 2015 à l'occasion du salon de la Société Nationale des Beaux-Arts qui se tient chaque année au Carousel du Louvre. Ve 2015-ci ildə xanım Maya Bağırova Carousel du Louvre'da her yıl keçirən
keçirilən deməli milli incəsənət cəmiyyətinin tərəfindən Qızıl Medal'a layiq görülmüşdür. Et en 2018, elle a remporté le Grand Prix étudiant de la revue Paris Match, qui est un concours extrêmement prestigieux. Ve 2018-ci ildə Paris Match deməli jurnalının deməli konkursuna, deməli müsabiqəsində deməli böyük mükafata layiq görmüşdür. Çox prestijli bir deməli tədbir idi. Alors ce concours est prestigieux aussi parce que la revue Paris Match est une revue déjà très ancienne en France, qui a toujours été à l'avant-garde en quelque sorte de l'actualité. C'est une revue prestigieuse et cette revue, impressionnée par le talent de Madame Bagirova, en a fait une de ses collaboratrices régulières. Et c'est un honneur pour n'importe quel photographe, qu'il soit français ou étranger, d'être embauché par Paris Match. Bravo. Ben gel etmek isterim ki Paris Match tarafından, jurnalı tarafından geçirilen bu müsabaka, ben önce tabi etmemem kökler vardı. Kökler vardı ve çok büyük uğur ve şereftir ki, Hanım Maya Bagirova, belə bir bu jurnalın demeli, jurnal için işleri ve çalışır. Je voudrais souligner que Madame Bagirova donc connaît bien la France maintenant, mais elle a manifestement un amour particulier pour Paris. Le point commun de toutes ses photographies, c'est Paris. Paris tel qu'elle le vit, le ressent. Je crois que là-dessus, je ne vous en dirai pas davantage. La qualité des photos parle par elle-même. Je vous laisse les découvrir. Ve təbii ki, burada deməli, Maya Bagirova Fransada yaşayır və bununla belə buradakı şəkillər təbii ki, Fransada göstərir və bunun yaşadığı, hiss elədiyini deməli, bu şəkillərdə görülür. Yəni, bu şəkillərin keyfiyyəti artıq sübut edir ki, özünüz də yəni, bununla şahid ola bilərsiniz. Şəkillər baxaraq, Paris haqqında müəyyən təsəvvürləriniz ola bilər. Voilà, je vous souhaite beaucoup de plaisir à découvrir cette exposition et je conclue en remerciant nos partenaires. D'abord, encore une fois, merci à l'Art Council, à Dadash Mamadov, pour cette belle occasion de travailler une fois de plus ensemble. Sonda deməli bu sərgini keşfetmək sizə dəvət edirəm və həmçinin öz tərəfdaşlarımıza, Art Council'a, öz tərəfdaşlarımıza birlikdə çalışmağa həmişə hazırdır. Merci aussi à Chabian Wines pour avoir alimenté généreusement le buffet qui nous permet de vous accueillir dans la tradition d'hospitalité avec du bon vin, tradition commune à la France et à l'Azerbaïdjan. Merci à Aqua Vita et à son propriétaire, Fouad Mediev, pour nous avoir fourni les autres boissons qui témoignent de la qualité du terroir azerbaïdjanais. Ve həmçinlik de Aqua Vita'nın rəhbəri Fouad Mediev özünün minnətdarını bildirirəm ki, bu lazım olan günləri yeni məhsullarla təmin etmişdir. Et merci à l'IFA, à l'Institut français d'Azerbaïdjan et à toute son équipe pour l'organisation de ce bel événement. Ve həmçinlik Fransa və Azərbaycandakı institutlar və onun komandasına təşəkkür edirəm. Təşəkkür edirəm ki, belə bir tədbirin həyata keçirilməsində köməkliyini göstərmişdir. Voilà, je laisse la parole à l'héroïne du jour, la grande photographe, madame. Hamınızı salamlayıram. Çox məhsul edirəm. Çox şadam sizin hamınızı burada görməyə. Bu mənim birinci foto sərgimdir. Tək foto sərgimdir. Həmişə qrupa olaraq foto sərgilərim keçirib, amma bu ilk dəfə olaraq sərgim keçirilir. C'est ma première exposition qui était organisée, réalisée par moi. Avant, mais c'était une exposition qui était toujours organisée par des équipes. Mən böyük minnətdarlığımı bildirirəm Madame Aveliyə, Yoxana. Və Dadaşa, çox sağ olun ki, məni dəstək olurlar həmişə və bu sərgini ərsəyə gətiriblər mənə dəstək olaraq. Sərgi... Je remercie Madame l'ambassadrice, Monsieur Yohan et Monsieur Dadaş d'avoir soutenu ce projet et d'avoir rendu possible cette exposition.
Bu sərgidə sərgilənən foto şəkillər mənim həyatımın ilk iri ilində keçirilən fotolardır. Həyatımın ilk ili Parisdə olduğum şəkillərdir. Harada ki, mən hər gün demək olar ki, çıxırdım və şəkil çəkirdim və ancaq özüm özlüyümdə idim və fotoaparatımla idim. Və orada çalışırdım ki, haradasa azadlığı göstərim, haradasa bir kuşlar var burada çoxlu. O haradasa bir azadlığın bir rəmzidir. Hamısı ki uçmaq istəyir. Pendant la première année de mon séjour en France, bien sûr, et par ces photos, via ces photos, bien sûr, je voulais montrer la liberté et des oiseaux. Vous voyez des oiseaux, mais c'est. Et je pense que les oiseaux sont aussi l'expression de la liberté. C'est une façon de montrer. Və sizə sərgidə öz balaca dünyanızı mənim foto şəkillərimdə tapmağı arzulayıram. Və tapsanız mənə xəbər eləyərsiniz, harada ki sizin öz gözünüzlə gördüyünüz bir şey, bir əlaməti, bir azadlığı. Mənə bu həftə danışarsınız və mən çox xoşbəxt qız olaram. Çox sağ olun ki gəlmişsiniz, çox sağ olun ki bu günü mənimlə keçirirsiniz. Teşekkür ederiz. Sergimi açılıyor.